Salam, xoş gördük hamınız. Gördüyünüz kimi bu gün bağdayam. Yaşıl çay hazırlayacağam. Yaşıl çayçın nanə cevher adlanan bir bitki toplayıram indi həqiqətən. O da nanənin bir növüdür. Və yarpız. Yaşıl çayı onlardan dəmləyəcək. Təbii ki başqa əlavələr də olacaq. İndi bağdan onları yığar. Qüllər çox gözəldir. Yazı ona görə çox sevirəm ki, yazda güllər açır. Gördüyünüz kimi bunlar yeni fərdi. Təzə bitib çıxıb, hələ tam böyüməyiblər. Amma ətri çox gözəldir. Birazdan bu kol tam bütün hər yanı alacaq. Hələ çox körpədirlər. Qışdan çıxıb həm də yeri kül gəliyə olub böyütgən kollarının yanında bitib və yarpaq yığaq yarpaqlar günəşin altında olduğuna görə görürsüz çox gözəl inkişaf eləyiblər Günəşin altında bitkilər çox qəşəng böyüyürlər. Gədə indi çayımızı hazırlayaq. Artıq çayımız qaynayıb. İndi yaşıl çayımızı dəmləyə bilərik. Yarpızı, nanəni də yumuşam. Yarpız çox xeyirli bitkididir. Beyinə qam dövranını yaxşılaşdırır, çox xeyirlidir. Mədə bağırsağa eləcə də çox xeyirlidir. Yəni köp vaxtı istifadə edə bilərsiniz. Yeni qan əmələ gətirir yarpaq. Nanə cöp həri də həmçinin, bilirsiniz ki, nanə cöp həri hamının uşağı böyüklü sevdiyi saqqızların dadı nanə cöp hərdədi. Yəni ağız qoxusuna çox yaxşı təsir eləyir, ağız qoxusunu təravətləndirir. Eləcə də ağrı kəsicici xassiyə malikdir nanə zəfəri. Nanənin növü çoxdur. Xüsusən Azərbaycan da ondan çox nanə növü var. Və limondur gördüyünüz kimi burada. Və özümün istifadə etdiyim, hər gün istifadə etdiyim zəncəfil tozu. Bundan da çay dəmləyəcəm, sizə şey göstərəcəyəm. Mixək və bir də qaynar su lazımdır bizə. İndi çayın birini hazırlayaq. Dəmliyə yarpaq əlavə eləyirik. 5-6 dənə. Əgər xırdadsa çox əlavə eləyə bilərsiniz. Bunu bunun içərinə də ata bilərik. Daha yaxşı dəm alsın deyə elə içərinə atmaq lazımdır. 4-5 ədəd nixək çububları çiçəyli olsa daha yaxşıdır. İstendə dənələri var. 1-2 dilim limon yarpaqdan yenə əlavə eləyək və üzərinə qaynar su əlavə edirik. Üzərinə isti-sı tökləndə çox gözəl ətri çıxıb. Xəyəyin, limonun ətirləri qarışıb bir-birinə. Və onun 15 dəqiqəlik elə 5 dəqiqə də yetər. Əgər belə qoyursunuzsa, yəni soyuyana kimi də içməli hala gəldiyinə kimi dəmdə saxlamaq lazımdır. Sobanın üzərində də qoymaq olar, yəni sobanın dəmrinin üzərində də bunu dəm ala bilər. İndi də nanə zəhrəli çayımızı dəmləyək. Dəmliyə nanə zəhr ətir atırıq. təbii yaşıl çaydır. Özümüzün hazırladığımız və öz sevdiyimiz bitkilərdən ora əlavə eləyə bilərik. Nana cövhər və limon dənələri. Buna mixə gəlavə eləmirəm, amma istəyənlər əlavə eləyə bilərlər. Nana cövhərin öz ətri, öz dadı buna bəs eləyir. Bunu da 5-10 dəqiqəlik demək qoyuruq. Hər iki çayımız qoy deməsin. Mən isə sizə özümün istifadə etdiyim ümiyyətlə baş ağrısına ruhən adamda ruh yüksəkliyi yaradır sanki bu çay həm də təziqə xeyirlidir. Həm kökəltmə əleyhinə xeyirlidir. Yəni yağları ərdən bir xassəsi var zəncəfilin. Çaşqaya, stəkana çox da dolu olmayan çay qaşığında zəncəfil tozu, bir dilim limon, İndi hər kəs öz zövqünə görə şəkəri çox sevənlər 2, mən isə 1 dənə atıram. Qaynar su əlavə eləyib üzərinə. Hər səhər bir stəkan bundan içib işə gedəndə və yaxud elə evdə bir stəkan içsəz ruh yüksəkliyi yaradır. Orqanizm çox gümraxlaşır. Sanki bir enerji gəlir insana. Və ağzına bir nelbəki qoyuruq. Üz vamında bir qədər soyuduqdan sonra içmək olar. Və bir də mixək dəmləyirəm. stakana bir həyatı üzərinə bir diş gənç və bir dilim limon. Təbii yaşıl çaylar. Bunu evdə hər kəs hazırlaya bilər. Yəni şərt deyil ki, mağazada satılan paketlərdə çay alın. Hər kəs evdə özü bunu hazırlayıb istifadə edə bilər. Bitkilər çox xeyirlidir. 3-4 dəqiqə saxlayıb istifadə edə bilərik. Artıq 5 dəqiqə keçib. Çaylarımız dəmlədi dadına baxmaq vaxtıdır. Bu yarpaızlı çayımızdır. Çox gözəl ətri var. Bu nanəcəfhərli çay. Bu zəncəfilli çayımız. Bu isə mixəqlili çay. Çox gözəl, kətrli dadları var. Hazırlayın. Əminəm ki, siz də bəyənəcəksiz. Bitki çayları çox xeyirlidir. Həmçinin bu zəncəfilli çay süd verən analara çox xeyirlidir. Zəncəfil süd gətirir. Hazırlayın. Sağlam bir həyat keçirin. Sağ olun. Kanalımızı izləməyi unutmayın.